də biz yorğan döşək, qab qaşıq, pulumuzu, qızılımızı özümüzlə götürüb gəlmişdik. Amma indi heç nə yoxdur. Bir bu Allaha şükür ki, bu ayın neçəsində oldu xala? Ayın 25-ində. 25 günüz oldu, gecə oldu. Saat hardasa 11 radələrində. 11 radələrində. Hə, mən Cabbarın anasıyam. Gümüşüdün anasının vəziyyəti çox. 2 ailədir da burada. 2 ailədir. 2 ailədə neçə nəfərdir? Hərəsində 6 nəfər. 6 nəfər, 12 nəfər. Hə. Kim gəldi, kim maraqlandı sizlə? Bizlə heç, elə mən söhbət söhbətindən sonra özümüzün sovet sədrimiz gəldi. Biz bir ayrı kənd sovetindənik. Bunlar da ayrı kənd sovetindənik. Amma hər ikiniz Cəbrayılı. Hər ikimiz Cəbrayılı. Özü bu Cümşüd mənim qohumumdur. Hə. Mən də Cümşüdün kəndindənim. Ancaq mənim yoldaşım başqa kənddəndir. Corcu Mərcanın sovet sədrisi gəlib, ha vaxt gəlib, mən görməmişəm. Hə. Elə belə gəlib bunları aldadıb. 4 gün deyib oturun, bayram qutarsın. Sənin bayramın qarayasın. Bəs sən gedib əlində bayram keçirirsən. Bəs sizi bir sığınacaqla təmin eləmək üçün yerli icra nümayəndəsi, bələdiyyə, Abşeron rayon icra hakimiyyəti. Siz məlumat vermisiniz bu qurumlara? Vermişik, həmən günü veririk. Özləri gəliblər, sonra da bizi aparırlar bizi bələdiyyənin otağına. Döndü, niyə? Bələdiyyənin otağına aparır. Quru divarı verir, ma, quru divarı. Hə. Elə odur, o quru divardansa, bu quru nə divarı. Nə deyir, deyir, gəl bələdiyyənin otağında yaşa. Bələdiyyənin otağını verir, ma, tuvaleti yox, hamamı yox, qazı yox, işığı yox, suyu yox, içinin avadanlığı yox. Sonra da çağırma, telefonda deyir ki, vidadi müəllim, Hafizə bacı, sən Allah biz oranı sana verdiyimizi heç kimin yanında demə. Gələn özümüz gedib sındırıb girmişik ora. Mən özüm nəsər sındırıb girmişəm ora. Düzgün şeydir o. Yo, yo. Ola bilər o heyli şey. Əlbəttə ki olar. Biz də ona görə oturmuşuq bu külün içində. Heç ara getməyəcəyik. Harada lazımdır. Bəlkə bu Azərbaycanın bir yerisi var, heç çağırıb xəbər vermirlər. Yo, indi yəqin ki onların məlumatı yoxdur da. Ona görə sizin bu sayt vasitəsindən istədiyiniz şəxslərə sözünüzü çatdıra bilərsiniz. İndi sən özün görürsən ki, mən nə haldayım. Gücün yarım saat oradan bura gücün gəlmişəm. Heç birinin maşını yox. Gedə bilmirik, gələ bilmirik. Bizi alladırlar, otorda gəlirik. Üzü saat 2-də hələ heç kim gəlib çıxmayıb bura. Neçə gün, artıq neçə gündür? Ayın 25-dən bu günə qədər sana, bax, bu ön ayın ikisidir. 7 gün, 8-ci gün. 8 gündə, 8 gündə sizə ya qida, ya paltar, ya... Heç kim, tək bizə Horoğlu'nun kəs sovet sədrisi. Da, onu da dünən qayta dibimdədir, saxlayıram, tərpətməmişəm. Qaytarıb verirdim özünə ki, sən bu 100 manatına bizim başımızı allatma. Dedim, mən...